45 gündür ki, bağlarda dərmanlama prosesinə start verilib. Dərmanlamanın isə məhsuldarlığı üçün çox böyük əhəmiyyəti var. Lakin bir çox təsərrüfatçı dərmanların həm keyfiyyətindən, həm də qiymətindən narazıdır. Azərbaycana gələn demək olar dərmanların heç bir keyfiyyəti yoxdur və qiymətlərdir ki, katastrofik baha. Çox baha. Əvvəllər atılırdı 4 dənə, 5 dənə, sonralar 7-yə qalxdı. İndi isə qalxıb 15 dərman, 16 dərman, 20 dərman. Amma o effekt vermir. Bir il ərzində böyük məbləğdə 2000, 3000 manatlıq dərman gedir. 16-17 dərmanı kimi qalxa bilir. Mütəxəssislər bildirir ki, müasir dərmanların istifadəsindən məlumatsız olan təsərrüfatçılar düzgün müalicə aparmadığından keyfiyyət əldə edə bilmirlər. Sertifikatı olmayan dərman preparatlarını almaq məsləhət görülmür. Dərman qiymətlərinin baha olması isə Avropa ölkələrindən gətirilməsi və pulun xarici valyuta ilə ödənməsidir. Bağban bir günlər dərmandan istifadə qaydasını, düzgün istifadə qaydasını edə bilmirsə, o dərmanın effekti olmayacaq. Bu dərmanların hər biri Azərbaycanda qeydiyyatdan keçir və onların sertifikatı vardır. Avropadan gələn dərman preparatları var, Almaniyadan gəlir. Bunların qiymətində yüksəklik var. Qaldı ki, Türkiyə istehsalı olan dərman preparatlarının qiymətində çox da yüksəklik yoxdur. Dövlət Fitosanitar Nəzarəti Xidmətindən bildirildi ki, dərmanların qiymətinə xüsusi nəzarət edilmir. Bazar iqtisadiyyatı olduğundan qiymətlər fəaliyyətdə olan şirkətlərin rəqabəti hesabına tənzimlənir. Sahibkar öz malını istənilən qiymətə sata bilər. Hər bir sahibkar da öz qiymətini nizamlayır. Təbii bu hallardır. Amma digər tərəfdən də bunun dövlət dəstəyi olaraq bilirsiniz ki, həm gübrələrə, həm pestisitlərə 70% güzəşt dövlət tərəfindən verilir. Eyni zamanda da yaxın vaxtlarda da həmin güzəştin həddinin artırılması nəzərdə tutulur. Güzəştlər tətbiq edildikdən sonra dərman preparatlarının qiymətində müəyyən qədər ucuzlaşma müşahidə edilə bilər. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz, Quba.